isə diqqətinizi Moskvadakı əməkdaşımızın yaxın şərqin problemləri və onların həll yolları barədə hazırladığı xüsusi reportajı cəlb edirik. Rusiyanın paytaxtı Moskva şəhərində Strateji Araşdırmalar İnstitutunda yaxın şərqdəki vəziyyətin böhranından çıxış yolları adlı konferans keçirildi. Konfransda Rusiyanın dövlət xadimləri, xarici ölkələrin səfirləri və s. ictimai-siyasi xadimlər iştirak edirdilər. Rusiya Strateji Təhqiqatlar İnstitutunda yaxın şərqdə vəziyyət böhranından çıxış yolları adlı beynəlxalq konferans keçirildi. Konferansda Misir, İraq, İran, Fələstin, Suriya və Ərəb ölkələri liqasının nümayəndələri, həmçinin Rusiya Dövlət Dumasının üzvləri, Rusiya Federasiyası Təhlükəsizlik Şurası aparatının rəhbər işçiləri, Rusiya və İran xarici siyasət idarələrinin əməkdaşları iştirak edirdi. Я всегда выступал за то, чтобы диалог является главным средством решения, потому что любое военное вмешательство, любой процесс насилия, он приводит к разрушению. И в конце концов люди садятся за стол и договариваются о том, как развиваться. Я думаю, что именно путь сразу найти согласие, сесть за стол, сверить собственные позиции и найти выход из сложившихся сложных решений – это тот наиболее созидательный путь. Российская Федерация всегда выступала за диалог. Наша страна очень много претерпела войн, и мы хорошо знаем, что такое терять своих людей. Konferansda yaxın və orta şərqdəki təhlükəsizlik problemləri, bu regionda və digər bölgələrdə terror təhlükəsinin artması, sivilizasiyalar arası münasibətlər müzakirə edildi. Tədbir iştirakçıları regiondakı problemlərin kökündə Fələstin-İsrail münaqişəsinin durduğunu qeyd etdilər. Konferans iştirakçılarının nəzərincə Siyonist rejiminin işğalçı siyasəti və Qərbin yaxın şərqdə müdaxilə etməsi bütün problemlərin mənbəyi sayılır. Onların nəzərincə yaranan gərgin vəziyyət Amerika Birləşmiş Ştatlarının bir tərəfli dünya qurmaq istəyi ilə bağlıdır. Konferans iştirakçıları IŞİD-in fəallaşmasından, terroristlərin fəaliyyətinin genişlənməsindən, xüsusən də bu prosesin Rusiya və Mərkəzi Asiya dövlətlərinə yayılmasından narahat olduqlarını bildirdilər. Konferans iştirakçıları beynəlxalq koalisiyanın IŞİD-ə qarşı apardığı mübarizənin effektiv olmadığını vurğuladılar. Bunun səbəbi isə Qərb ölkələrinin IŞİD-in fəaliyyət göstərdiyi ölkələrdə dövlət rejimlərinin zəiflənməsində maraqlı olmalarıdır. Konferansda çıxış edən İranın Rusiyadakı səfiri Məhdi Sənayi qeyd etdi ki, yaxın şərqdə baş verənlər bütün region və insanlıq üçün böyük dərddir. O həmçinin bildirdi ki, bütün ölkələr radikalizm və terrorizmə qarşı qüvvələrini birləşdirməli və məsələnin həllində vahid yanaşma və siyasət işlətməlidir. Xarici ölkələrin hərbi müdaxiləsi regiondakı heç bir problemin həllinə gətirib çıxartmadı deyə Məhdi Sənayi vurğuladı. Konferans iştirakçıları beynəlxalq terrorizm və ekstremizmə qarşı mübarizədə ilkin tədbirin siyahısını müəyyən etdilər. 1. Zülmə qarşı effektiv beynəlxalq mexanizmlərinin işlənməsi 2. Ekstremist qüvvələrin maliyyələşdirilməsinin dayandırılması 3. Dövlətlər arası məlumat mübadiləsinin aparılması 4. İnternet şəbəkəsində ekstremist ideologiyasının yayılmasının qarşısının alınması. Həmçinin təklif olundu ki, IŞİD-in fəaliyyətindən zərər çəkmiş ölkələrə yardım göstərilməsi üçün beynəlxalq fondun yaradılması və terrorizmlə mübarizəyə həsr olunmuş daha geniş konferans keçirilsin. İran və Ərəb ölkələrinin xarici siyasət nümayəndəliklərinin rəhbərləri beynəlxalq problemlərin həll edilməsində Rusiyanın rolunun artdığını qeyd etdilər və ekstremist qüvvələrinə qarşı apardığı mübarizədə Rusiya Federasiyasına öz təşəkkürünü bildirdilər. İnnəl ərhab əlləzi yadrub Suriya ləyəm huvə min sınaq xarici və min əddüvəl əl-xariciyyə və tüsəhim fih əksər min 70 dəvlə bi irsəl əl-cihədiyin və əl-irhəbiyin lədduxul ilə Suriya və əl-qital fiha. Və tədəxul əydən əqsud bihi huvə mə qamət bihi Türkiyə في الفترة الأخيرة فهي لم تكتفي بدعم الإرهابيين وتقديم السلاح والعتاد والسماح لهم بعبور الحدود فقط ولكنها ضربت عرض الحائط بالقانون الدولي وبمبادئ الشرعية الدولية ودخلت واعتدت على السيادة السورية ودخلت بجنودة وعتادة وسلاحة وآليات العسكرية لتحقيق مآرب معينة هذا هو ما قصدته بالتدخل الخارجي الدولي والإقليمي بالتأكيد إسرائيل لها دور بدعم المجموعات الإرهابية المسلحة التي تضرب في سوريا ف
فهي أيضا تساعدهم في الجنوب وتقدم لهم الدعم وتقدم لهم الإمداد اللوجستي وتنفذ دور إرهابي قذر على الأرض السورية. در سخنرانی که در این اجلاس ارائه کردم اشاره شد به سیاست اساسی جمهوری اسلامی ایران در زمینه مبارزه با تروریسم و رادیکالیسم در منطقه و اشاره کردم که جمهوری اسلامی ایران این سیاست رو به معنی یک سیاست تازه انتخاب نکرده بلکه در طی همه سالهای گذشته یکی از رویکردهای اصولیش در سیاست خارجه مبارزه با تروریسم و رادیکالیسم بوده. علاوه بر این یک رویکرد دیگر جمهوری اسلامی ایران رو در خاورمیانه مورد اشاره قرار دادم، مخالفت با مداخله خارجی در منطقه ما بود. توجه حضار رو به این موضوع جلب کردم که ممکنه 10 سال پیش، 20 سال پیش که ایران به این موضوع اشاره میکرد، بعضی از کشورهای منطقه با دعوت از کشورهای خارجی در واقع کمک رو درخواست میکردن برای خودشون، اما واقعیت نشون داد که مداخلات نظامی خارجی و مداخلات نظامی که غربی ها در منطقه ما داشتن جز عواقب و عوارض ناگواری که داشته دستاورد دیگه‌ای برای منطقه ما نداشته. حمایت از دولت‌های قانونی که سر کار هست در کشورهای مختلف از جمله در سوریه، پشتیبانی از روش گفتگو برای حل و فصل مسائل در کشورهای مهم منطقه از جمله در یمن و در بحرین و سیاست حمایت دائم از مقاومت مردم فلسطین از جمله مواردی بود که در سخنرانی مورد اشاره قرار دادم. فکر می کنم که در مقایسه با سالهای گذشته بخش بیشتری از مردم دنیا، بخش بیشتری از کشورها و برخ بیشتری از تحلیلگران، تعداد بیشتری از تحلیلگران به حقانیت مواضع جمهوری اسلامی ایران پی بردن. امروز هم در این اجلاس به شکل‌های مختلف و از زبان افراد مختلف این رو می‌شنیدیم. همکاری جمهوری اسلامی ایران و همکاری سازنده‌ای که ایران و روسیه در خاورمیانه داشتن امروز به صورت جدی مورد اشاره قرار گرفت در این اجلاس. نماینده کشور سوریه هم به صورت مشخص به همکاری سازنده ایران و روسیه در جلوگیری از جنگ گسترده در منطقه از طریق سوریه اشاره کرد. طرفهای روس هم به این موضوع اشاره کردند که روابط جمهوری اسلامی ایران و روسیه در حال گسترش است و این تفاهم و تبادل نظر در زمینه مسائل خاورمیانه رو به افزایش و گسترش است. Расул Аллах, саллаллаху алейхи ва саллям, сказал, даже когда я шучу, я говорю правду. Сейчас Ближний Восток находится в том состоянии, когда последнее слово, оно будет за оружием. Да? Вечный девиз товарища Мао Цзэдуна, винтовка рождает власть, она становится еще особенно актуальной на Ближнем Востоке. Все. Хаял Мааззин, Сахар Бейнаухак, телевизия, Москва.